Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu olacaq, arabir tutulacaq, bəzi yerlərdə zəif duman olacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, Abşeron yarımadasında arabir güclənən gilavar küləyinin əsəcəyi gözlənilir ki, bu da meteo həssas insanlarda narahatlıq yarada bilər. Bugün fevralın 27-si və 28-də ölkə ərazisində hava şəraitində mühüm bir dəyişiklik gözlənilmir. Belə ki, paytaxt rejili bölgələrsən yağmur hava şəraiti gözlənilir. Arabir güclənən cənub-qərb küləyi əsəcək. 27-si və 28-də paytaxtda cənub-qərb küləyinin güclənməsi müşahidə olunacaq. Havanın temperaturu isə 10-13 dərəcə arasında dəyişəcək. Qeyd etdiyimiz kimi bölgələrdə də hava şəraiti əsasən yağmursuz olacaq. Bəzi yerdə duman olacağı istisna olunmur. Cənub-qərb küləyi arabir gücləyəcək. Havanın temperaturu günorta saatlarında 10-15, dağlıq ərazilərdə isə 5-10 dərəcə isti təşkil edəcək.